anar bunu çıxıb yuxarı, yadın sefindən pulu götürüb. Sonra gəlib aşağıdakı birinci mərtəbdəki sefin pulunu götürüb. Sonra özünə telefonla, öz telefonu ilə zəng elətdiriblər arvadına ki, sən yuxarı mərtəbəyə çıxma, usta gələcək, düzəldəcək torbaları. Saat 11-ə işləmiş mənə mesaj gəldi ki, ustalarla anar evə daxil olacaq, liftlə gələcək, yuxarı mərtəbəyə qalxma, 5-ci mərtəbəyə. Mən də yazdım, yaxşı qalxmarıb. Sən demə orada uğurluq hadisəsi baş verib, onlar daxil oldu evə, pulları, qızıl zinət əşyalarını götürüblər. Bir neçə müddət öncə Şaurma bir fast food restoranının sahiblərindən biri olan Agil Babayevin bağ evində 25-30 nəfərdən ibarət qrup tərəfindən öncədən planlaşdırılmış şəkildə girov götürülərək köməksiz vəziyyətə salınması, işgəncəyə məruz qalması və həmin şəxslər tərəfindən 9 milyon manat pulu, külli miqdarda qızıl zinət əşyasının ələ keçirilməsi barədə yayılan xəbərlər geniş müzakirəyə səbəb olmuşdu. Sözü gedən şəxs və ailəsi tərəfindən məsələ ilə bağlı hüquq mühafizə orqanlarına məlumat verildikdən bir müddət sonra Agil Babayevin özünün dələduzluq əməlləri ilə məşğul olduğu və özünü zühr etmiş 12-ci İmam Mehdi kimi təqdim edərək, maddi çətinliyi olan şəxslərə kömək etmək məqsədində olduğunu deyərək və insanları inandıraraq pullarını mənimsədiyi və həmin şəxslərin şikayət ərizələri ilə müraciətlər etdiyi əsas götürülərək, haqqında Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində araşdırmalara başlanılıb. Nəticədə Agil Babayev haqqında qeyd edilən faktlarla bağlı Baş İdarə İstintaq və Tədqiqat İdarəsində toplanmış ilkin materiallarla Cinayət Məcəlləsinin 178.3.2, yəni dələduzluq külli miqdarda ziyan vurmaqla törədildikdən maddələri ilə cinayət işi başlanılıb və barəsində Nərmanov rayonu məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Kanalımıza müsahibə verən Agil Babayevin ailə üzvləri onun əsla belə bir əməl törətmədiyini, deyilənlərin əksinə olaraq zərər çəkən və külli miqdarda vəsait itirənlərin onlar olduğunu bildiriblər. Ailə ilə geniş reportajı sizlərə təqdim edirik. Mənim oğlum çağırılıb bağa, öz bağına. Ustaya pul vermək şəhədinə, yanın yarasında olanlar, yanında dostları çağırıb bağa. Gedib ki, bəs ustaya pulum var, ver yenə. Sonra bu götürüb içəri keçəndə, bunun yan yorası dubunki ilə düşüb bunun üstünə. Deyib, abala, mən neyin üçün belə dubunkalıyırsınız, döyüşsü belə, deyib, görüşəcəcük sənə. Dubunkalıya, dubunkalıya, deyiblər ki, sefin hasarın verirsən, özündə yan yorası da alıb onu dəbərməyə qoymayıb. Bağabı buzovuna da. Bunun alıb anar, bunu çıxıb yuxarı, yadın sefindən pulu götürüb. Sonra gəlib aşağıdakı birinci mərtəbdəki sefin pulunu götürüb. Sonra özünə telefonla, öz telefonu ilə zəng elətdiriblər arvadına ki, sən yuxarı mərtəbəyə çıxma, usta gələcək, düzəldəcək torbaları. Bu heç anar usta yatdır, heç nə deyir. Prosto oradan götürəndən sonra, bura arvadına, yoldaşına zəng eləyəndən sonra gəlib bura iki nəfər gözətçi dayanıb gələnə gedənə, iki nəfər də çıxıb yuxarı. Biri anardı, biri də qalib. Anar xırda-xırda işıqları yandırıb ki, işıqına gedə olmasın. Ancaq arvadı işıq edib də deyib, yoldaşım göndəribsə, yadır torba düzəldir. Gecə baş verib, gecə. Götürüblər burdan, seyfdən açıblar, küllü miqdarda qızıl, brilliant, 9 milyon pul, manat pul götürüblər. Sonra aşağı işarə ediblər ki, bəs gələn gedən nə var, nə yoxdur. Onlar da deyiblər, yoxdur, düşüb aşağı. Anar elə bu uşaqların içində olan bir güyə istəkli uşaqların bir də əvvəldən hamısı istəkli olub. Bu 20 ildən çoxdur ki, toyları, ondan sonra yüzürləri, ondan sonra bütün ad günləri, hamısı bir yerdə. Mənim oğlumun şəriki Natiqdir. Natiqdən təxminən bir 20 ilədən də çoxdur bəlkə, buna şərikdir. Amma bunun elə çökmüşdür ki, Natiq, elə çökmüşdür ki. Sonra bu ona dedi ki, mən sənə kömək eləyim, qalxızaram. Bunun 3-4 dənə bunun yadı var idi, şaurması var idi. Bundan sonra indi 25-dir, 24-dir, 5 şaurması var. Kalan yaxşı gəlir gəldi. Sonra bunlar gördü ki, bunun belə gəliri gəldi. Bu dedi ki, 10 min dollar sənə, 10 milyon dollar sənə pul verirəm. Sən məndən əl çəkinə, mənə işləmə. Bu da ona dedi, niyə zəhmət çəkmişəm, mən bu qədərinə əvvəldən qalxızmışam yuxarı, adım canım. Sən heç o qədər gedib şəhərlərdə gəzirsən, mən burada idarə edirəm. Bu da buna qabil eləmədi, ondan sonra düşünüşdü.
Düşünüşlü axırında yığdı başına bu qədər uşaqları yavaş-yavaş nətər eləmək lazımdır. Bunun dokumentləri necə? Bunun öydə bir qəpik qoymamaq şərti ilə bir iki dənə şey nəsə belə atıb ora belə qalan nə qədər brilliantı, qızılı 9 milyon pulu bağda da nə qədər olubsa da oradan da onu götürüb. Burdan da 9 milyon götürüb. Götürüb sonra da düşüb aşağı iki dənə ağ maşınla qara maşını vaydı aşağıda. Onlar da çünki bunlar o qədər o pişirəmişdilər ki biz o qədər yaxın qardaşıq. Hər şeyi öz adlarına aldırmışlar. Onlar bu doğum başında dedim ney niyəcək? Maşınlar da bizim adımıza, ev de bizim adımıza. Maşını ikisini de götürdüler, apardılar. Birinin qara maşını satıblar, ağ maşını da hal-hazırda anar sürür. Maşını qardaşlar dedi, evi bizim adımıza al, bunu bizim adımıza al. Bu da inanıb da qardaşlar da alıb. O qədər inan var idi ki ona. Bunlar o qədər inandılar. Bunlar demək hər şeyi əldə eləmək için əvvəldən qurğu qurmuşlar. Bu bir ildən bəri laf dəhşət qurğu qurdular ki, planlaşdırdılar. Bunu necə əlindən heç niyə götürməmək şərti ilə bu dokumentlərindən iş görmək lazımdır. Hara keçdən dokument də yoxdur. Hamısını götürüb apardılar. Yaxşı bu qaldı belə. Sən indi buna deyirsən ki, deyirlər ki, sən hər şeydən imtina elə. Mən də dedim ay bala elə də heç nə qalıb quru çörək yeyək. İmtina elə. Dedi bəbə nəyinə iş görüm uşağımı böyümü nəyinə saxlayım? Solmuşsa nəyə deməyə qaytarsınlar? Evi də alıblar, hamısını alıblar. Demək ki, iki dənə bağ evi, biri bizim ailəvi hamımızın da adınadır, biri də onların ailəvi adınadır. Birin Ceyhun'un adına özləri durub yanında aldırıb, birindəki Emin'in adını aldırıb. Dostları da yanında qardaş dedikləri adam, yiyib içdikləri adam. Bu gəldin ki, bu qədər şeyi alandan sonra bunu ora maddəni o tərəfdə olduğunu götürüb dələduzluq maddi ilə saldırdılar bir tərəfə, onlar. Çünki bunun pulları hamısı bundadır. Milyonlarla pulu tökmək bilirsən nə sat nədir? Töküb hamısını alıblar Azərbaycan satın. Anar deyir ki, pul mənim cibimdədir, hökumət də mənim cibimdir, onunla polis də mənim cibimdir. Onların yaxınlıqları, demək olar ki, bu uzun müddət bu şəhər moda işləyəndən sonra da gördü ki, dedi, tikintiyə də başlayacağım. Sonra demək olar ki, Zauri, dedi ki, gəl yine əvvəl 4 mərtəbə tikək, səni pralav kimi ora mən qoyum. İşləqinən, lahənin üzründə işləqinən. Bu adamın heç nədən başı çıxmırdı. Prosto qoydurdu, reskə girdi, qoydurdu. 3-4 mərtəbələr tikdirdi kalan. 4 mərtəbədən sonra biraz mərtəbələr artdı. İndi hal-hazırda o da deyir, mənim şərikim deyir. Zahar da deyir, heç mənim yanımda, yorumda yoxdur. Bu qəbilə bağlayan, mən natiq məsəl üçün, bu pulu verirdi ki, bu qədər borcu, bu qədər borcdursa, kimiz verdi şərik hüquqdə, sən gəl apar ödə. Ya məsəl üçün, zar gedirdi, hər yana tanınırdı. Bu şarma elə çökmüşdü ki, bütün fəhlələr adamın adına gəlir, yəni orada işləyənlər. Bunun ki, məsəl 3-4 dənə, 5-6 dənə var idisa, onun da pulunu ödəyə bilmirdi. Bu vəziyyətə qoymuşlar onu. Ondan sonra o yan yorasından ki, bizimkilər, bizim mənim oğlum onları qışqır bağırla, əsəblə hala gətirdi, düzəltdi, çoxaltdı, pul çoxaldıca düşmanı da çoxaldı. Bu aşkar elədi hər şeyin, onların hamısı, Allah bilsin hansı barilərdədir, hansı yerə yadırlar, aşkar eləmək. Bu deyirdi ki, get bala oradan 3000-2000 pul lazımdır, gəl asarı get götür. Buradan məsəl üçün bunun da işləməyinə özü hüquqcunas deyib, ştazına işləyib. Mən demirəm, oradan nəsə əldə edib, o qədər düz uşaqdır ki, məsəl üçün kimsə polisdə götürürdü, bu alıb qaytarırdı. Bu bitkə çörək pulu qazanır, sən onun şalvarını nöş götürüb atırsan, bunu götürsən, ona görə bu davam gətirə bilmədi ki, düzlük, əyrilik yoxdur. Sonra başladı ki, biraz da mənim qardaşım imkanlıydı, varlıydı. Qardaşım dedi, sizin vəziyyətiniz ağırdır, bir dəfə jüqulu maşın gətirdi, qoydu yoldaşımın altına. Ev eşiyimə hər bir şey aldı. Ondan sonra buna yavaş-yavaş, biraz-biraz, sonra da keçdi Natiq ilə yada şərikə. Natiqi o qalxızdı, Natiq batmışdı. Ərzə gəlib, bəndən o dünyada torpaq verəcəklər. Bu dövlətin yanı ki, bu qədərinə, bu şeyə inamı var ki, bu gedib dünyadan o da torpaq ölçür verir. Bu qədər naxaq olar, ay bala. Bu qədər naxaq olar, uydururlar bu şeyləri ki, bu o torpaq, belə şey, hökumət necə inanır? İnanılır şey deyir, axı bu torpaq o dünyada verələr. Gülür, müstəntik gülür ki, elə şey olur, gedir orada torpaq hektarına sərə verir. Ömrü boyu bunlar, həməşə gəlib bundan pul istəyiblər, həməşə də bundan alıblar, ömrü boyu mənim oğlumun heç kimə borcu olmayıb. Mən bir ana kimi deyirəm,
Ben bir ana kimi derim. Hiç kime bir kapıya borcu olmam. O deyir ki 2 milyon borcu var. Bu deyir gittim ben orada ben puldan 2 milyon götürdüm. Ömrü boyu bunlar gelip bunu ağız açıp. Çünkü bunun elinde tikinti tiki onu da olup da Şarman'da da olup da Şarman'ın hemen şeriki ömrü boyu haricilerde fırlanıp dolanıp gezip ben oğlum idare edeyim bunları. Mümin sözü deyirler ha. Gətiyən uydurmadır. Hamısı gəlsin, evin hamısı gəlsin. Bir tane adam ona sayı əqli ola bilər? Yox. Hamısı gəlsin. Bu mömin sözü ömrü boyumun ağzından ömrü boyu çıxmayıb ki, mən buam. Özlərindən uydurublar. Qurğunu artırırlar. Bütün vicdansızlığa əl atırlar. Ki, iminli bu oradan çıxmasın qırağa. Maddəyi də artırıb. Oradan götürdüler, attılar o tarafa. Güç çatmır, mektublar gelir, ne kadar paketler gelir, o gelir, bu gelir ki almışam. Ama emel eleyen yoktu. Bir de emel eleyen yoktu. Özü de ki, bunlar ne kadar ne büyütanlar ki, deyirler, deyirler, ne bileyim. Söz, bak siz özünüz. Onun əyəmləri, Peyğəmbərdirsə, Peyğəmbər oynayır, Peyğəmbər cəmaatla bir yerdə toydu, adam oynayır da, bak, həmin o uşaqlara baxın, hamısı onun başında oynayır, oynayırlar da rəqs eləyirlər. Bu adam piyanina çalır, bu adam qarman çalır, bu adam sinizator çalır, bu adam şənliklərdə gülür danışır, bir dənə içki içmir də, vəssalam, şənliklərin hamısında idarə eləyir, evdə ad günlərimizə, onlar da gəlirdi, onlar da gəlirdi, bizim ad günlərimizdə hamısı oturub. Onların da günlərində biz hamımız oturmuşuq. Bu qurğu qurdular ki, imindi bu qabağa gedir, bunu yıxaq. Bəs sonra bunun bunların hamısının qurğusu, bilmirəm başda kimdir bunları hazırlayan. Bu şeyləri bunların heç hünəri də yoxdur hazırlamağa. Bunların içinə girən olub, hazırlatdan olub. Kim hazırlayıb bilmək olmur. Bilmək olmur. Allah bilir, özləri bilir. Mənim bütün Azərbaycan xalqına, Azərbaycanın rəhbəri İlham Əliyevə, xanımı Mehribana, baş əyib ana kimi yalvarıram, bu işə düzgün baxılsın. Bütün Azərbaycan xalqına ana kimi müraciət edirəm. Sizin də başınıza belə bir iş gələ bilər. Dost tərəfindən, bu əlinizdə pul ola bilər, çox ola bilər, onu gözü götürməyən dostlarınız ola bilər. Xahiş edirəm sizdən, hamımız bir qalxıb bir anaya yardım eləyəsiniz. Nahaq yerə mən balamı, nahaq yerə heç kim, heç yan baxmır şikayətə. Baxmır, yalandan hə-hə eləyib özümüzü taqsirkar qayıb qaytarırlar geri. Özümüzə qol çəkdirirlər ki, mən bu çıxışı eləməyəcəm, mən bunu deməyəcəm. Mən müraciət edirəm ki, mən istəyirəm ki, rəhbərim bilsin bunu. Amma məni tutub aparırlar, qol çək bura ki, mən çevriliş eləyirəm. Mən niyə görə mənim qəhrəman xalqımın rəhbəri Heydər Əliyev, İlham Əliyevə mən çevriliş eləməliyəm. Çünki o boyda Ermənistanı aldı. O boyda xalqa köməklik eləyir. Niyə görə mən o çevir? Mən ona müraciət eləməyə getmişəm ki, hörmətli prezidentimiz Azərbaycandan nahaq baş alıb gedir. Boş yerə əlində bir köpük pul olanı basırlar gedir. Qoymurlar ki, insan yaşasın. Xahiş edirəm, baş prezidentimizdən və millətimizdən, Azərbaycan xalqından mən Azərbaycan xalqından Dönə-dönə xahiş eləyirəm. Belə bir şeylərə köməkli gələsinlər mənə. Mənim balamın nahaq yerə qanı gedməsin. Hamısından kömək eləyirəm. Bütün qıriyyətli oğlanlarımız, qızlarımız var bizim. Qalib gələn qızlarımız, oğlanlarımız var bizim. Xahiş eləyirəm. Mən aniyyə kömək eləsinlər. Qoymasınlar ki, bizi bunlar başımızı bassınlar. Balamın nahaq yerə aparsınlar. Nahaq belə bu qədər dərin nahaq olmaz. Bunlar hər işə əl atırlar. Sabah görəcəksən, gəlib deyəcək ki, körpəmizi, bələyimizi ötürdə vardı. Belə vicdansızlıq olmaz. Devlətimiz buna yol verməz. O deyilən sözlər var. Bir dənəsi düzdür. Bak, bir dənəsi düzdür. Mən ana kimi yanıram. Yansın onların anaları. Necə məni yandırırlar? Mənim balam əgər nəxələb uşaq olsa, mən heç o qədər yanvaram. Bacının qiriyyətini çəkən, ananın qiriyyətini çəkən, xalqın qiriyyətini çəkən. Mən o cür evlat dünyaya gəlməyib. Vəssalam, mən nə deyə bilərəm, mən ölürəm tay. Elə dəftər olar, elə nahaqlar olar. Haradan gəlir quru-quru nahaqlar, bu gəmidən alırdı, nə bilim neydən alırdı. Bunun puluna nə əlim ki, filan kəssin, bu qədər pul alsın. Nəyinə gərək ki, pul alsın. Bunlar hamısı uydurmadır, bunlar hamısı qurğudur. Prosto hamı bilir, televizor gəl, hamı bilir, dünya bilir ki, bu qurğudur. Qurğudur. Vəssalam, bunların buna çıxar. Əldə eləsinlər bu evəşiqi, əldə eləsinlər maşınları, əldə eləsinlər pulu. Özü də nə hər ölür ölsün də. Bu da ona görə getdi müraciət elədi ki, mənim xalqım, mənim prezidentim, mənim hökumətim
mənə köməklik eləyib, məni bu dərddən qutaracaq. Biz səssiz, küysüz, nə bilim... Hara, məsələn? Hara, baş prokuroruğa, ondan sonra prezident aparatının qabağına, ondan sonra bir neçə böyüklərin də yadına da, indi bir dənə. Qulağın hamısına gelmişik, hamısına da məktub göndərmişik, hamısına da srosun telegrama göndərmişik, hamısının kağızından cavab gəlib ki, almışıq, ancaq dərdimizə çağırıb bir dənə adam şərik olmayıb ki, bu qədərinə pul tökülür, bu qədərinə kağız gəlir, bu qədər telegrama gəlir, nədir dərdiyiz? Heç nə, hansı orqanı da açırıq, orada bizi cinayətlərin ki, hə, belə, nahaq böyütanlarla bizi cinayətlərin, sən ona qayıdıb deyirsən ki, balam, bu nahaqdır, böyütandır, belə döyür bu adam, səni o qədər yüklüyür üstünə ki, mən deyirəm, belədir. Hamısını qoyur üstünə, ağladı qaytarır geri. Deməli, avqustun 2-si tarixində mənim yoldaşımı aşağı çağırdılar, sahib müvəkkili tərəfindən aşağı çağırıldı, həyətə düşdü və sonra onlar onu maşına mindirib baş polis orqanına dəvət etdilər. Oradan isə baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə aparıldı və onu orada həbs etdilər. Deməli, heç bir günahı olmadan ona dələduzluq maddəsi ilə həbs qəti imkan tədbiri görüldü. Yoldaşım ustaların iyunun 8-i tarixində ustaların məvacibini vermək üçün bağ evinə yollandı. Belə ki, saat 11-ə işləmiş mənə mesaj gəldi ki, ustalarla anar evə daxil olacaq, liftlə gələcək, yuxarı mərtəbəyə qalxma, 5-ci mərtəbəyə. Mən də yazdım, yaxşı qalxmarıq. Sən demə, orada uğurluq hadisəsi baş verib, onlar daxil oldu evə, pulları, qızıl zinət əşyalarını götürüblər. Bundan mənim xəbərim olmadı, çünki mən 4-cü mərtəbədə. Anar Aslanı və Qalib Rızaev evə daxil olub və bu... Bu şəxslər mənim yoldaşımın yaxın dostları, hətta Anar Aslanov isə onun qardaş kimi hesab etdiyi bir insan idi. Yoldaşım orada 30 nəfər şəxslə qarşılaşıb, hansı ki onun ətrafı, yaxınları, qardaş dost bildiyi insanlar idi. Belə ki, onların orada zor tətbiq edilərək təzyiqinə məruz qalıb, onlar onu hədələyiblər ki, barsetkanı ver, oradan açarları götürək, hətta bağ evinin açarlarını götürərək müəyyən otaqların. O otaqlarda olan müəyyən pul vəsaitlərini ələ keçiriblər. Daha sonra isə Barsetkada olan evin açarlarını, iş otağının açarlarını əldə edib. Bəli, müəyyən bir şəxslər, qeyd etdiyim kimi, Anar Aslanı və Qalib Rızaev evə daxil olub həmin açarlarla gəliblər. Özü üçün də gözlənilməz oldu. O şokda idi. Bəli, bəli, bəli. Bu zor tətbiq olunaraq yoldaşımdan bu açarlar yəni zorla alınıb. Yəni o heç özü könüllü bu açarları verməyib onlara. 30 nəfər qrup şəklində olan insanlar, təsəvvür elində o bir nəfər, ətrafında isə 30 nəfər ona zor tətbiq, şokda insanlar, dünənləri onun qardaş dost bildiyi insan üzündən gülən, hər bir işin arxasıca qaçan insan sabah gəlib belə bir bandit bir hərəkətlə üzləşir. Yəni, insan necə vəziyyətə düşər? Bir insan xəyanət eləyəndə illərlə depressiya düşə bilərsin o insanın xəyanətinə görə. 30 nəfərin xəyanəti mənəvi cəhətdən bu insana necə təsir edə bilər? Beləliklə də yoldaşım orada bütün bu oğurluq prosesi baş tutana kimi 2 saat ərzində, 3-ün yarısına kimi orada, onlar burada olublar. Bütün əldə etdikləri pulları və qızıl zinət əşyalarını yoldaşımın aşağıda olduğu BMW FC505 markalı avtomobillə bagaj hissəsinə doldurub, buradan rahatlıqla buranı tərk ediblər. Və buradan onlar digər cinayətkar quldur dəstəyə məlumat veriblər ki, hər şey tamamdır. Plan hazırdır, yəni hər şeyi əldə etmişik, onu buraxa bilərsiniz. Bəli, yoldaşım 5-in yarısı evə gəldi, çox pis vəziyyətdə, rəngi ağappaq, stres vəziyyətində. Mən sözün düzü belə məətər qaldım, dedim nə olub. Daha sonra onun ağzından eşitdim ki, o mesaj onlar tərəfindən yazılıb. Artıq hər şey bəlli oldu ki, mənim yoldaşımın telefonunu ələ keçirərək mənə mesaj yazan məhz Anar Aslanov idi. Hansı ki, usta ilə yuxarı qalxma filan, yəni bu mənim yoldaşım sözləri deyildi. Heç bir şeydən şübhələnmədim, çünki bu bir adi bir hal idi ki, Anar usta
usta da gətirə bilərdi və yaxud da başqası usta gətirib yuxarı mərtəbə təmir işləri görə bilərdi. Qeyd edim ki, sizə o ərəfədə bizim evdə heç bir təmir ehtiyacı olan hissə yox idi. Yəni bu bir mənalı olaraq belə idi. Sözün düzü mənə o mesaj gələndə orada usta ilə anar gələcək sözünü eşidəndə mən bir növ belə təəccübləndim ki, evdə axı heç bir təmirə ehtiyacı olan bir hissə yoxdur. Nəyə görə usta gəlməlidir ki? Lakin yoldaşımız bununla bağlı heç bir cavab yazmadı. Beləliklə, yoldaşım 102 qaynar xəttindən müraciət elədi, lakin polis heç bir tədbir görmədi, heç bir güc strukturu. Təsəvvür edin, bu boyda qlobal bir oğurluq baş verir. 9 milyon manatı gedən mənim yoldaşım, bağda otaqlardan müəyyən pul vəsaitləri oğurlanan mənim yoldaşım, avtomobilləri oğurlanan mənim yoldaşım, lakin heç bir güc strukturu bu işdən bilavasitə məşğul olmalı, bir Azərbaycan vətəndaşının hüququnu müdafiə edə biləcək güc strukturu bizə bir nəticə vermədi, yəni bizim zəngimiz. Bu 102 qaynar xəttə müraciətdən sonra, dediyim kimi, evə gəlib bir baxış olunmadı. O iş otağından oğurlanan, necə o darmadağın vəziyyətdə idi, heç bir barmaq izi, heç bir ekspertiza bizim evə daxil olmayıb. Ki, bu evdə belə bir yüksək miqdarda pul oğurlanıb. İnsanlar mənəvi ziyan çəkib. Bu boyda ailə neçə aydır biz stres içindəyik, mənəvi ziyan görmüşük. Bizə heç bir dövlətin güc strukturu bizimlə maraqlanmayıb. Yəni, bu nə dərəcədə Azərbaycan vətəndaşının hüququnun tapdalanması deməkdir? Mən də buradan səsləndirmək istəyirəm ki, mənim qardaşıma qarşı bu şər böhtandır. Bunlar bu şər böhtanı atmaqla bu elədikləri uğurluqluğu örtbastır etmək istəyirlər. Yəni, bu məsələdən qabaq heç bir şübhəli bir şey olmadı ki, biz bunlardan şübhələnək ki, nəsə bir şey ki, aylaq. Ondan bir gün qabaq mənim qardaşımın uşağının doğulduğuna görə qurban kəsdilər. Hamısı bizim evdə idilər. Yəni sevinirdilər, gülürdülər. Bir gün qabaq, yəni 7-si olub, 7-si, 6-sı bunlar qurban kəsiblər. Biz onlardan necə şübhələnə bilərdik ki, onlar bu oyunu bizim başımıza açacaqlar. Yəni aralarda bir şey yox idi ki, yəni biz bunlardan şübhələnək. Uşaqları ki, orada yaşarıma birdə ki, işləyən uşaqları hamısını ki, biz deyirik ki, şərikidir qardaşım onlarla. Orada işləyənləri deyirlər ki, əgər gəlib sizdən soruşalar ki, Aqil Babayev şarıma birin şərikidir, siz deyin ki, yox, şərik deyil. Əgər kimsə deyib ki, yox, mən Aqil Babayevdən ancaq yaxşılıq görmüşəm, ondan nə maddi mənəvi, biz nə istəmişiksə, o hamısını bizə veribsə, biz ona qarşı necə haqsızlıq edə bilərik? Kim ki ona qarşı çıxıb, onlara qarşı çıxıbsa Aqil Babayev haqqında, hamısını işdən çıxardıblar. Yəni, bunları uşaqları kim işdən çıxardı, hamısını dindirə bilərik. Mediyaya verə bilər ki, hamısını işdən çıxardıblar ki, siz deyin ki, Şarma birin sahibi Aqil Babayev deyil. Bu da bir Aqil Babayev qarşı bir şəhə haqsızlıqdır. Həmin gün biz hamımız evdə idik. Bu insanlar 20-25 ildir bizimlə oturub dururlar, qardaşıq. Və birdən-birə bunların belə bir hərəkəti bizi çox şoka saldı. Hamısını şəxsən tanıyırdıq. Yəni ki, ağlımıza gəlməzdi belə şey. Yəni ki, bunların belə hərəkəti. Evə girib soğunçuluq eləmək. Həmin proses də yəqin danışıldı indi, necə baş verib. Evə girilib. Həmin elə gün ki, hüquq mühafizə 102-yə zəng olunub. 102-yə, təəssüf olsun, 102-yə zəng olunduqdan sonra 102 gəlib, avtomatik evə girib barmaq izlərini götürməli idi. Amma təəssüflər olsun ki, 102 gəlib yoxlanmadı. Bir nəfər də gəlməli, yoxlamadılar. Sonra ki, şikayətçi həmin o bandit terrorizmə şikayət olundu. Şikayət olundu, amma ki, işə baxılmadı. Əksinə olaraq, anarın işinə baxıldı. Bunu şikayətçi saydılar. Şər böhtanla Aqil Babayevi qəti həbs tədbir seçdilər. Yəni ki, şikayətçi Aqil Babayev dəsinə baxsın. Ki, bunları örtürlər, bunların cinayətlərini örtürlər. Bu, açıq-açıq aydındır. Açıq aydındır bu. Çünki bu, bütün yerlərə şikayət edərsən bir cavab yoxdur. Ha, şikayət, ha, tarol yoxdur, ha, yoxdur. Prokuratura, prezident aparatı, prezidentin məktub. Ta yer yoxdur ki, Ali Məhkəmə hər yerim şikayət olunub, telegram şəklində, məktub şəklində, hər yerə
Daha qabağında da orada aksiya keçirmişik. Hər yer eləmişik. Təəssüflü iş bir tərəfli aparır, təəssüf olsun. İş bir tərəfli aparır. Aqil babamın şikayəti qəbul olunmur. Bunlar bir neçə nəfər olublar. Bir neçə nəfər olublar. Prosesdir ki, 8 ay təxmini prosesi görə bu plan qurulur. Dadaşım onlara çox önəmli. Hətta hər şeyin açarını onlara vermişdi. Bütün əmlaklar onların adına idi. Maşın onların adına idi. Bağ onların adına idi. Belə bir hərəkət indi kimi yuxu kimi gəlir bizə. Niyə belə oldu? Axı, nə idi üstün dərdiniz? Belə bir hərəkət eləməzlər axı. Belə... Hal-hazırda dövlətin qarantı cənab prezidentimizdir. İndi bir də ki, vitsi prezident Mehriban xanımdır. Bu işlərə toyka olar. O, indi onlar həll eləyə bilər. Çünki artıq ümid qalmayıb. Bunlar nə baş verir? Burada çox işə baxılmır. İyunun 8-də gecə radələrində bizim evimizə bir qrup şəxslər tərəfindən soyğunçuluq oldu. Bunun təfərrüatıyla çox danışmayım. Aslanov Anar Rızayev qalib tərəfindən. Qardaşımın küllü miqdarda pulunu, zinət əşyalarını uğradılar. Bu məsələ ilə bağlı mənim qardaşım 102 çağırış xidmət mərkəzinə müraciət etdi. Lakin bu məsələ ilə bağlı heç bir kəs nə araşdırma aparıldı. Bizim evimizə gəldilər, əl izləri götürüldü. Həmin oğurluq edən şəxslərin şəxsiyyəti müəyyənləşdirilmədi. Açıqda qalan çox suallarımız var ki, nəyə görə, əgər 102 çağırış xidməti Azərbaycan Respublikasına xidmət etmək üçündürsə, nəyə görə bizim çağırış xidmətimizə laqeyd yanaşıldı? Biz Azərbaycan vətəndaşı deyilmiyik? Mənim qardaşım Azərbaycan vətəndaşı deyildimi? Niyə mənim qardaşıma səs verilməli? Bu çağırışdan mənim qardaşım yaralana bilmədi. Buradan bir sual doğurur. Sonra belə bir Daxili İşlər Nazirliyi tərəfindən rəsmi saytlarında yazılırdı ki, qardaşım dələduzluğuna məşğuldur, dələduzluğuna məşğul olub. Kimin 20-ci ilə qədər qardaşım dələduz olub. Yaxşı, buradan bir sual ortaya çıxır ki, əgər bu illər ərzində mənim qardaşım dələduz idisə, niyə görə bundan dövlət orqanlarının xəbəri yox idi? İndi xəbər tutdu mənim qardaşım Daxili İşlər Nazirliyinə məlumat verəndən, şikayət bildirəndən sonra mənim qardaşım dələduz oldu. Və bu bir ikinci bir tərəf, mənim qardaşım 102-yə müraciət edəndən sonra nəyə görə baş mütəşəkkil cinayət axtarış idarəsindən mənim qardaşıma həbs cəzası verildi? Bu da bir ikinci bir sual. Sonra televizorda bir qrup şəxslərin o özünü zərər çəkmiş kimi tanınan Faiq Abdullayevdir. Sonra orada gedən sujetlərdə gördüyümüz kimi qardaşıma çoxlub onlara borcu olduğunu bildirən şəxslərdir. Onu bildirmək istəyirəm ki, özünü biznesmen kimi tanıdan bir şəxs necə olur ki, mənim qardaşıma 420 min mənim qardaşım ona borcda olur. Amma o özü öz biznesini mənim bir kəlmə qardaşımın sözünə bağlayıb gəlir. Burada nə dərəcədə reallıqdan danışa bilərik? Çox gülünc bir faktdır. Qaldı ki, 12-ci imam məsələsinə, mənim bu şər, böhtan xarakterli daşıyan bu məsələləri mənim qardaşıma həm ailəmizə nüfuzunu həlal gətirir. Bu məsələlərlə aidiyyatı orqanlardan mən xahiş edirəm ki, bu məsələlə araşdırma aparsınlar. Bu iddianla dələduzluqdan keçdilər imamlıq məsələsinə. Mənim qardaşım heç vaxt o söhbəti, o məsələni heç vaxt indi qədər ailədə də, kənar ətrafdan da eşitməmişik belə bir məsələnin 12-ci imam olduğunu. Mənim qardaşım müasir, sivilizovunu həyat tərzi sürən bir insan olub. Toyları, şərləri, bu zərər çəkmiş ölkümün qismində özünü göstərən şəxslərin hamısının video materialları var bizdə. Oynamaq, çalıb çağırmaq, qardaşım özü musiqi alətlərində ifa edən bir insan olub. 12-ci imam sizcə belə mi olur? 12-ci imamın bunların tərəfindən ad verilməsi, bəlkə bunlar özləri mənim qardaşımı 12-ci imam üzü simasında görmək istəyiblər. Onu belə bir qələmə veriblər. O da ola bilər. Gözəl bir faktdır. Özləri eləyiblər bunları ki, onu 12-ci imam sifətində simasında görsünlər. İndi qlobal formada şişirdiblər, öz argumentlərini gətirib bizim üzərimizə şərbəxtdan ataraq. Küllü miqdarda qırqızıl var idi, brilliant, külçə şəklində olan. Mən öz gözlərimlə görmüşəm. Arada bir mən qalxıb yuxarıda qardaşımın otağını yığışdırırdım. 9 milyonu da görmüşəm ki, burada pul
həqiqətən pul var idi. Qızılları da görmüşəm, külçə şəklində olanları da görmüşəm. Qızıl forması, yoldaşının da qırqızılları onun içərisində idi. Qırqızılın məbləğini bilə bilmərəm, çünki orada küllü miqdarda qırqızıl var idi. Necə gözlə mən deyə bilmərəm, neçə kilosu nə idi, qırqızıl idi, brilliant idi, külçə idi. Amma top şəklində var idi bunlar. Bunlar yəni mən gözümlə görmüşəm. Bu dərəcədə nədən danışa bilərik ki, bugünkü dövrdə mənim qardaşım həbsdə yatır. Oğurluq edən şəxslər azadlıqda gəzir. Bu bizdə suallar doğurur. Orada necə ola bilər ki, yolun ortasında insanı şallaq? Bu hansı dövrdə yaşayırıq? Şallaqlayıb göy qardaşım bunları. Zərər çəkmiş qismində özünü televiziya kanallarında çıxış edənlər var ki, mənim qardaşım tərəfindən onlar zor görüblər, şallaqlanıblar. Hansı dövrdə yaşayırıq? Bizim həm o tək onlar tək bunlardan ibarət deyillər. Onların arxasında qrup şəklində duran insanlar var. Tanıyırıq hamısını. Əllərimizdə video materiallarımız var, şəkillərimiz var. Ki bunlar insanlar bizim xeyrimizdə, şərimizdə bir yerdə olmuşuq. Ailələri ilə, anaları ilə, bacıları ilə, yoldaşları ilə bizim məclislərimizin hamısında iştirak ediblər. Toylarımızda iştirak ediblər, yaslarımızda iştirak ediblər. Şaurma restoranları şəbəkəsinin sahibi Sadıqov Natiqlə şərikdir. Sonra Abdullayev Zaurun tikinti işlərin aparan insanın şərikdir. Bu hamısı sübutdur bunlar. O özü şəxsən vergilərini ödəyirdi vaxtı-vaxtında, mühasibini çağırırdı, vergilərini ödəyirdi. Mən bu şeyləri görmüşəm yəni. Bu şeylərini deyə bilərəm. Amma onun gəliri neçə faizi mənim qardaşım idi. O mən o şey bilə bilmərəm. O incəliklərini. Mənim özümün qardaşım birinci Qarabağ müharibə veteranıdır. Birinci Qarabağ müharibəsində döyüşüb. O həyatı görən bir insan necə ola bilər ki, qayıdıb desin ki, siz Qarabağdan döyüşməyin, vətən uğrunda döyüşməyin. Bu absurd bir şeydir. Yardım məsələsinə qaldı gələndə 44 günlük müharibə zamanı bu Şarma Resonar Şəbəkəsi adından dövlət fonduna pul yatırılıb. 20 min pul yatırılıb. Biz bildiyimizə görə 20 min pul yatırılıb ora. Arxasında da böyük-böyük adamlar durur. Tək bunlar özləri bunları eləmək nüfusuna qadir deyillər. Bunların arxasında kimin necə durduğu göz qabağındadır. Bizim haqq səsimiz batırılır. Necə olur ki, biz haqlı ola-ola, bizim heç bir adiyyatı qurumlar işimizə baxmırlar. Buradan bəlli olur ki, onların arxasında duran adamlar var. Bu məsələ ilə bağlı bütün orqanlara müraciət edirəm. Kim ki bu məsələ ilə bağlı kömək əlini uzada bilərsə, bütün qurumlardan kömək istəyirik. O cümlədən Dövlət Təhlükəsizlik Xidmətindən yardım istəyirik. Ona görə ki, mənim qardaşıma orada demişdilər ki, dini icma, dini qurum yaradıb. Bu dini icma, dini qurum yaradıbsa, nəyə görə bunlara polis işçiləri Daxili İşlər Naziri məşğul olmalıdır? Bununla Dövlət Təhlükəsizlik Xidməti var. O səlahiyyətlər onlara verilməlidir. Üzümü tuturam prezidentimizə, xanımımıza. Bu işdən özləri, necə deyərlər, özün nəzarəti altına götürsün. Biz də haqqın, ədalətin tərəfindəyik. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.